Bu gün kişiyi şapatlamamışam, hövsələm yoxdur. Ba, mən uşaqlıqda necə saxlamısınız? Sən uşaqlıqda necə saxlamışıq? Sən bu uşağı saxla görüm, mən saxlayamayam. Və mən niyə saxlayım? Mən uşağı nə edirəm? Gəl görüm. Saxlayan mıydın, nə doğuydun? Gəl görüm. Və mən doğmamışam. Sən nə doğubsan? Pisliklər var. Gəl görüm. Hə, düz deyirsən, mən doğmuşam, amma mən uşaq saxlayamayam. Deyərlər pıyanses uşaq saxlayır. Gəl görüm. Və saxlayırsan ya verim pişik yesin. Dədə mənim uşağımı versən pişik yesin, buyam deyərsən qapıya, ha? Sən uşağını da saxladın. Mən saxlayamayam. Və bə köpəyin qızı saxlamışam mən neynim bunu? Qoy yeyə özü böyüyək. Hə, düz deyirsən arvad, bizi də yerdə böyüdüblər, qoy böyüsün. Yanın zadında batırsa elə özün yuyərsən. Və mənim haram yan yüyən oxşuyur, dəbələmə. Yaxşı bəhs eləmə, böyüyək özü yuyək. Bu quru südü də almışam, dayanmayacağım ha, az verirsin. Qoyu südün hamısını ona verməyəm ki, yarısından çoxunu özüm içəyəm. Mən paymışım ha, mən içəcəm. Səni yap qəşə saxlamışıq. Doğru da. Hə, öz başıma böyüməyibsən ki, zəhmət çəkmişik sənə.